Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Mən Coşqun müəllim. Bugün sizlərlə qəbul tipli sınağımızın izahına baxacağıq. Birinci sualdan baxaq. Gülnar müəllimə sinifdə daim şagirdlərin neqativ xüsusiyyətlərini tez-tez dilə gətirir. Onları yerli yersiz mühakimə edirdi. Ona görə də uşaqlar müəllimdən qorxur, ancaq müəllim nə desə onu edirdilər. Sizcə pedaqoji prosesin təşkili prinsiplərindən hansını Gülnar müəllimə pozub? Fikir verirsiniz, mən sizə öyrətmişdim və yenə baxaq, deyir ki, Gülnar müəllimə sinifdə bir dənə psixologiyanı pozub, yəni sinifdə bir sağlam mənəvi psixoloji mühiti pozub. Uşaqlar müəllimdən qorxurlar, müəllim uşaqları mühakimə edir tez-tez, yəni danlayır, uşaqlar nə sual verirlər, müəllim nə desə onu eləyirlər. Yəni burada dəstəkləyici mühitin yaradılması prinsipi pozulub, doğru cavab bir də A variantı, yəni müəllim bir köhnə rejimlə, avtoritar rejimlə deməli sinifi idarə edir. İkinci suala baxırıq. Ayxan müəllim yeni tədris ilində 9A sinifinə ilk dəfə olaraq dərs keçəcəkdir. Müəllim o sinifdəki şagirdlərdən təkcə Elnur adlı şagirdi tanıyırdı. Elnur isə çox dəcəl, digər yoldaşlarına mane olan, dərsi pozan şagird idi. Müəllim buna görə də ilk dərsdə bütün şagirdlərlə həddindən artıq ciddi və çox sərt formada ünsiyyət qurdu. Burada Ayxan müəllim hansı məntiqi xətaya yol verdi? Fikir verirsiniz, Ayxan müəllim bir şagirdə görə fikirləşdi ki, o sinif bütün deməli dəcəl uşaqlardır, bütün sinif şagirdlər dəcəldi, dərsi pozandı, ona görə başladı çox ciddi və sərt formada ünsiyyət qurmağa. Burada Ayxan müəllim deməli həddindən artıq ümumiləşdirmə apardı. Yəni bir nəfərə görə düşündü ki, bütün sinif elədi. Təbii ki, bu həddindən artıq ümumiləşdirmədir. İki də doğru cavab C variantı. Üçüncü suala baxırıq. Faiq müəllim dərs prosesində etdiyi nöqsanlardan sonra ona məktəb rəhbərliyi töhmət elan etdi. Müəllim isə etdiyi nöqsanları başa düşdü və bu nöqsanları düzəldərək bir daha həmin nöqsanları etmədi. Bu, Faiq müəllimin hansı bacarığından irəli gələr sizcə? Bu, Faiq müəllimin yoldaşlar tənqidi təfəkkür bacarığından irəli gələr. Niyə? Çünki insanın fərqi yoxdur digərlərini və yaxud da özünə tənqidi cəhətdən yanaşa bilirsə, özü-özünün səhvlərini görə bilirsə, o özü-özünə tənqidi cəhətdən yanaşma deməkdir. Və özü-özünün burada da Faiq müəllim özündə olan səhvləri görübsə, deməli bu tənqidi yanaşmadır. Və görüb sonra da o səhvləri düzəldib, artıq deyir, o səhvləri Faiq müəllim bir daha da etmədi. Deməli, müəllimdə tənqidi təfəkkür yaxşı inkişaf edib. Üçdə doğru cavab olacaq D variantı. Dördüncü sualımıza baxaq, davam edək dördüncü sualla. İsmail həmişə paxlalı bitkilərlə dənli bitkilərin xüsusiyyətlərini qarışıq salırdı. Bu, İsmailin hansı bacarığın zəifliyindən irəli gəlir? Yoldaşlar, mən sizə deyim, bütün ixtisaslara fərqi yoxdur. Kurikulumdan bir sual hökmən təfəkkürdən düşəcək. Yəni, ən azı bir sual. Yəni, iki sual, üç sual da ola bilər. Burada deyir ki, paxlalı bitkilərlə dənli bitkilərin xüsusiyyətlərini qarışıq salırdı. Deməli, İsmail paxlalı bitkilərlə dənli bitkiləri yadında saxlaya bilmir. Onların xüsusiyyətlərini yadında saxlaya bilmir. Aydındır. Paxlalı bitkilərlə dənli bitkilərin xüsusiyyətlərini yadında saxlaya bilmir deməli. Və ona görə də yaddaş bacarığı yəni zəifdir. Dörddə doğru cavab olacaq Y variantı yaddaş. Yəni burada təfəkkür deyil, sadəcə bu bitkilərin xüsusiyyətlərini deməli İsmail yadında yaxşı saxlaya bilmir. Dörddə doğru cavab Y, yaddaş. Beşinci suala baxırıq. Şagirdin kiçik summativ qiymətləndirmə balları uyğun olaraq 62, 65, 60, 78, 85, 90. Böyük summativ qiymətləndirmə balı isə 90 baldır. Şagirdin yarım illik qiyməti necə çıxacaq? Yoldaşlar, bunun düsturu var, yəqin ki, hər birimiz bilirik. Yarım illik qiyməti bərabərdir. Deməli, birinci kiçik summativ qiymətləndirmənin ballarını cəmləyirik. 62, 65, 78, 90. Bunları cəmlədik, böldük 5-ə, yəni saylarına 5 dənə kiçik summativ qiymətləndirmə daxil. Ədədi ortasını çıxardırıq, vururuq 40-a. Sonra böyük summativ qiymətləndirmə balını 90-ı 60-a vururuq. Daha sonra aldığımız hasilləri cəmləyirik. Və burada da verir bizə 84,4 bal, doğru cavab 5-də olacaq C variantı. 84,4 bal. Yəqin ki, bunu artıq hər birimiz hesablama qaydasını bilirik. 6-cı suala baxırıq.
Asif müəllimin evə verdiyi testi işləməmişdi. Müəllim isə buna görə Asifə, sən bu testi işləmədiyinə görə növbəti dərs hamıdan əlavə 50 test daha artıq işləməlisən dedi. Behaviorizm nəzəriyyəsinə görə müəllim mənfi gücləndirmə, müsbət gücləndirmə. Mənfi cəzalandırma, müsbət cəzalandırma. Yoldaşlar, mən sizə deyim, indi növbəti yaxın günlərdə bir dənə sizə behaviorizm nəzəriyyəsindən bağlı izah hazırlayacağam. Burada gücləndirmə deyil. Niyə? Çünki gücləndirmə müsbət hərəkət zamanı olur. Şagird bir yaxşı bir iş görəndə onu müəllim istəyir ki, gücləndirsin. Amma burada cəzalandırmadır. Niyə? Çünki burada də arzu olunmaz bir hərəkətdir. Ona görə müəllim cəzalandırır. Amma müsbət cəzalandırmadır. D variantı. Niyə? Çünki şagirdin işinin üstünə iş gəlir. Müsbət. Yəni işi artır. Doğru cavab olacaq 6-da D variantı. Bununla bağlı sizə bir video izah hazırlayacağım. Miqa gedər. 7-yə baxırıq. Biri təhsilin formasıdır. Dəyərli yoldaşlar, mən digər videolarımda da izah elədim. İndi də deyim. Təhsilin forması var, təhsil alma forması var. Təhsilin forması hansılarıydı? Formal, qeyri-formal, informal. Təhsil alma formaları hansılardı? Qiyabi, əyani, sərbəst, distant forması. Burada təhsilin forması deyil, bizdə doğru cavab olacaq. 7-də D variantı, informal təhsil forması. Və onu da xatırlatma və deyim ki, yəni miqə çox az bir müddət qalıb. Yəni, müəllimlərin işə qəbul imtihanında 3 sual göstərilib ki, məhz deməli, hüquqi savadlıqdan düşəcək. Yəni, bu da hüquqi savadlığın içərisinə daxil olandı. Yəni, bu təhsil qanunlarının içərisində olan bir sualdır. Doğru cavab 7-də olacaq D variantı. 8-ci sualımıza baxaq və 8-ci sualla davam edək. Biri təhsil verənin vəzifəsi deyil. Dəyərli yoldaşlar, bu da hüquqi savadlılığa aid bir sualdır. Təhsil verənin vəzifəsi var, təhsil alanın vəzifəsi var. Hər birinin hüquqları və vəzifələri var. Biz dedik, hüquqlar alacaqlarımızdır. Yəni biz onları almalıyıq. Vəzifə isə bizim borcumuzdur, etmə borcumuz olan, biz nəyəsə hökmən etməliyik olardı. A, deməli, təhsil proqramı mənimsənilməsini təmin etmək. Bu, müəllimin vəzifəsidir. B, təhsil alanın şərəf və layiqətini hörmət etmək. Bu da vəzifədir. Uşaq və gəncləri zorakılığın bütün formalarından qorumaq. Bu da vəzifədir. Təhsil sahəsində dövlət siyasətinin həyata keçirilməsində iştirak etmək. Bu da vəzifədir. Y, təhsil müəssisəsinin nizamnaməsinə uyğun olaraq təhsil prosesinin təşkili və idarə olunmasında deməli, fəal iştirak etmək. Bu, bizim hüquqlarımızdır. Yəni, bu deməli, təhsil prosesinin təşkilində və idarə olunma formasında fəal iştirak edə bilərik. 9-a baxırıq. Uşaqlar yalnız öz kəşf etdikləri şeyləri həqiqi mənada qavraya bilərlər. Onlara nəyəsə tələsi göstərməyə cəhd etməyimizdə bu şeyləri onların özlərinin kəşf etməsinə mane olmuş oluruq. Bu fikirlər kimə məxsusdur? Bu fikirlər Piaget-yə məxsusdur. Piaget demişdi ki, əgər bir şagirdin, bir uşağın nəsə öyrənməsini istəyirsinizsə, o uşağı şərait yaradın ki, o onu həmən şeyi özü kəşf eləsin. Əgər siz onun həmən şeyi özü kəşf eləməyinə mane olmuş olarsınızsa, siz onun öyrənməyinə mane olmuş olarsınız. Fikir verirsiniz, müasir dərslər, fəal dərs də bunun üzərində qurulub. Şagird dərsi bir növ özü tədqiqatın aparılma mərhələsində sanki kəşf edir. Bu fikrin banisi Piaget-dir. 9-da olacaq B variantı Piaget nəzəriyyəsi. Bu da yeni salınmış sualdır, nəzəriyyədir. Yəni bir sualda Piaget nəzəriyyəsindən sizə düşməyə gözlənilir. 10-cu suala baxırıq. Şagird metamorfoz sözünün biologiya fənni ilə bağlı olan söz olduğu onu bilirsə, hansı biliyə sahibdir? Əvvəla, gəlin baxaq. Mən sizlə demişdim, biliyin neçə növ var? Biliyin 4 növ var. Deklarativ bilik, konseptual bilik, prosedural bilik və deməli, metakognitiv bilik. Gəlin baxaq. Deklarativ bilik hansıdır? Digərləri hansıdır? Mən sizə video izahını vermişəm. Deklarativ də bölünür iki yerə. Terminoloji və spesifik. Deklarativ dedik məlumat xarakterli bilikdir. Düzdür. Yəni, burada da şagirdin məlumatı var. Metamorfoz haqqında məlumatı var. Bu məsələn bir tərəfi. Bəs deklarativin terminolojidir mi, yoxsa spesifikdir mi? Terminolojidir. Metamorfozun özü bir termindir. Hansı fənnə aid olan bir termindir? Biologiya fənninə aid olan bir termindir. Ona görə də şagird də bu biologiya fənninə aid olan bir termin bilirsə, doğru cavab terminoloji biliyə aiddir. 11-ci suala baxırıq.
Şagird mühəndis olmaq üçün qarşısına məqsəd qoyur və onu da dərk edir ki, bu məqsədə çatmaq üçün gündəlik deməli rejim təyin edir. Və bu zaman şagirdin biliyi hansına uyğundur? Deməli, metakognitiv biliyin biz dedik 3 növü var. İdrak, strateji və şagirdin özünün özü haqqında olan bilikler. Və burada fikir verirsiniz, deyir ki, mühəndis olmaq üçün qarşısına məqsəd qoyur və daha sonra özünə strategiya çizir, oxuma, yəni hazırlaşma strategiyası. Bu da təbii ki, strateji biliklərə aiddir. Bu, ona görə də metakognitiv. 11-də doğru cavab C variantı dedik. Strateji biliklər metakognitiv biliyin bir növüdür, bir qoludur. Ona görə 11-də doğru cavab olacaq C variantı. Növbəti 12-ci sualımızdan baxaq və davam edək. 12-ci sualımızda deyir, Faik kimya dərsində kimyəvi maddələr haqqında biliklərini ümumiləşdirib danışır. Bu idrak olaraq Faiqin hansı bacarığından irəli gəlir? Taksonomiyaya aid sualdır. Deməli, taksonomiya mərhələsində deyir ki, şagird deməli, nə isə bilirsə və bunu sənə danışırsa, desəydi ki, məsəl üçün, kimyəvi maddələr haqqında bildiklərini danışır, bu bilik olardı, bilmə mərhələsi, hafiziyə əsaslanır. Amma burada deyir ki, şagird kimyəvi maddələr haqqında bildiklərini ümumiləşdirib danışır. Artıq ümumiləşdirirsə, bu məntiqi təfəkkürünü işə salır. Yəni, anlama mərhələsində. Deməli, Faiq kimya dərsində o kimyəvi maddələri anlayıb, başa düşüb ki, müəllimə bunu ümumiləşdirib, öz sözləri ilə danışa bilir. Ona görə də 12-də doğru cavab olacaq B variantı. Anlama, Faiq artıq deməli, kimyəvi maddələr mövzusunu anlayıb. 13-cü suala baxaq, 13-cü sualla davam edək. Rəvan fiziki tərbiyə dərsində istənilən hərəkətləri müəllimin bircə dəfə göstərəndən sonra rahatlıqla edə bilirdi. Müəllim bircə dəfə göstərir, Rəvan da fiziki tərbiyə dərsində həmin deməli hərəkət edə bilir. Bu Gartner nəzəriyyəsinə görə hansı intellekt səviyyəsinə aiddir? Howard Gartnerin çox şaxəli intellekt nəzəriyyəsi var. Həmin də 9 dənə intellekt növünə bölüb, onların biri də kinestikdir. Kinestik intellekt növüdür, o 9 şaxəli intellekt növündən. Həmin o kinestik intellekt növündə deyir ki, bu intellektə sahib insanlarda, yəni bədən dili, bədən inkişaf edir, idmançılarda bura aiddir. Və burada da fikir verirsiniz, şagird həmin o idman hərəkətini müəllim göstərən kimi sərbəst, rahat şəkildə edə bilir. Təbii ki, bu kinestik intellekt xüsusiyyətinə aiddir. 13-də doğru cavab olacaq Y variantı. Növbəti sualımıza baxaq, 14-cü sualımızla davam edək. Deyir ki, biologiya dərsində ürək mövzusuna aydın şəkildə ürək mövzusu aydın şəkildə izah olunur. Ürəyə uyğun təsvirlər də verilib. Bu mövzunu anlamaq üçün də kifayət qədər tapşırıqlar da qeyd olunub. Bu dərsliyə verilən hansı tələbin gözlənilməsidir? Biologiya dərsində, yəni 8-ci sinif biologiya kitabında ürək mövzusu, yəni qan damar sistemində ürək çox gözəl şəkildə izah olunub, şəkillərlə də göstərilib, təsvirlərlə də və hətta tapşırıqlarla da, yəni şagird başa düşəcək qədər tapşırıqlar da orada verilib. Təbii ki, biz dərsliyə verilən tələblərdə öyrəndik ki, yəni dərslik tam olmalıdır. Onda məzmun aydın olmalıdır, təsvirlər olmalıdır, tapşırıqlar olmalıdır. Bu, dərsliyə verilən tamlıq prinsipinin yəni qorunmasıdır. Deməli, burada dərslik tam verilib. Mövzu haqqında şəkillər, tapşırıqlar aydın şəkildə verilibsə, bu tamlıq prinsipinin gözlənilməsidir. Fikrət daim summativ qiymətləndirmədə zəif nəticə göstərirdi. Amma sonuncu summativ qiymətləndirmədə yüksək nəticə əldə etdi. Müəllim isə Fikrətdən bunun səbəbini sorsan da, Fikrət, mən bunu sinif yoldaşlarıma borçluyam. Mən hər dəfə bilmədiklərimi onlardan soruşurdum. Onlarsa məni başa salırdılar. Ona görə də mən bugün yüksək nəticə göstərdim, dedi. Fikrətin bu fikri kimin psixoloji nəzəriyyəsinə uyğun gəlir? Bu, Vygotskinin psixoloji nəzəriyyəsinə uyğun gəlirdi. Doğru cavab B variantı. Biz dedik, Piaget deyirdi ki, nəsə öyrətmək istəyirsənsə, gözlə o özü kəşf eləsin. Bu Piaget. Amma Vygotski də deyirdi ki, sən ona dəstək ol, öyrənənə qədər dəstək ol, öyrənəndən sonra dəstəyi yavaş-yavaş, yəni çək, qoy, özü artıq öyrənsin. Burada da fikir verirsiniz mi? Şagirdin, Fikrətin sinif yoldaşları öyrənsin.
öyrənənə qədər ona dəstək olublar. 15-də doğru cavab B. 16-ya baxırıq. Biri Karl Dweck'in çeviş zəkalı şagird üçün qəbul ediləndir. Yəni, bu Karl Dweck'a görə çeviş zəkalı şagirdin fikridir. A. Mən summativləri zəif yazıram. Mən zəif şagirdim. Bu uji sabit zəkadır, təslim olub. B. Bu il tarixdən illiyim 3 oldum. Yəqin ki, gələn ildə 3 olur. Bu da sabit zəkadır. Bu da təslim olub. Uji, gələn ildə 3 olacaqdır artıq. C. Bugün zəif cavab verdim. Daha çox çalışıb, sabah daha yaxşı cavab verəcəm. Bu, çevik zəkadır. Bu, təslim olmur. Sabah deyir ki, mən daha çox çalışıb, əla qiymət alacağım. D. Orxan çox yaxşı oxuyur. Mən heç vaxt onun kimi oxuya bilmərəm. Sabit zəkalı düşüncədir. Y. Mən bu fənni öyrənə bilmərəm. Bu da sabit zəka düşüncəsidir. 16-da doğru cavab olacaq C variantı. 17-ci suala baxırıq. Əli çox aktiv şagird idi. Dərslərə daim hazır gəlir. Orxan isə zəif şagirddir. Bəzi dərsləri qavramaqda çətinlik çəkir. Müəllim onların hər ikisinə eyni tapşırığı verib həll etmələrini və əldə olunacaq nəticələrin onların qiymətlərinə təsir edəcəyini deyir. Bu zaman müəllim pedagoji prosesin təşkilinə verilmiş hansı prinsipi pozar? Dəyərli yoldaşlar, təlimdə bərabər imkanların yaradılmasında deyir ki, təlim şagirdlərin potensial imkanlarını nəzərə alınmaqla tənzimlənməlidir. Müəllim burada şagirdlərin potensial imkanlarını nəzərə almır. Əli çox aktiv şagirddir. Əliyə yaxşı bir test gətirib verir. Budur gözəl. Amma Orxan zəifdir axı. Orxanın potensial imkanlarını nəzərə almır ki, Orxan bunu yaza bilməyəcək. Ona görə də şagirdin potensial imkanlarını nəzərə almaqla tənzimlənmirsə pedaqoji proses, təlimdə bərabər imkanların yaradılması prinsipi pozulub. 17-də A. 18-ə baxırıq. Səlminə müəllimə Şirvanşahlar mövzusunu bir neçə dəfə şagirdlərə izah etdi. Daha sonra mövzunun nə qədər hissəsini öyrənəcəklərini dedi və gələn dərsdə bu dərsi danışacaqlarını dedi. Deməli, Səlminə müəllimə tarix dərsindən Şirvanşahlar mövzusunu bir neçə dəfə dərsdə şagirdlərə izah edir və hara qədər oxumaq lazımdır onu deyir və deyir ki, gələn dərsdə danışacaqsınız. Bu hansı təlim modelinə uyğundur? Fikir verdiniz, bu ənənəvi təlim modelinə yaxın bir modeldir. Bu da ənənəvi təlim modeli adlanıb birbaşa tədris. Yəni, müəllim birbaşa olaraq dərsi şagirdlərə izah eləyir, oxumağa vərəqin, yəni neçə vərəq verir onu deyir. Gələn dərs gəlir şagirdlər, müəllim soruşur, sual cavab eləyir, danışdırır dərsi, bir də başlayır özü izah eləməyə. Bu təlim modelinə deyilir birbaşa tədris. Doğru cavab 18-də D variantı. 19-a baxaq. 19-cu sualda nə deyir? Seçdiyi sahə üzrə elmi bilikləri mənimsəmə qabiliyyətidir. Qeyd olunan fikirlər müəllimin hansı qabiliyyətlərinə aiddir? Bu, müəllimin didaktik qabiliyyətidir, yəni elmi idraki qabiliyyət. Və yaxud da bəzi testlərdə təlim qabiliyyəti də deyirlər. Təlim qabiliyyəti, didaktik qabiliyyət, elmi idraki, yəni hər üçü düz sayılar. 19-da doğru cavab Y variantı. Yəni, öz seçdiyi, deməli, sahə üzrə, üzr istəyirəm, didaktik yox, akademik, öz seçdiyi sahə üzrə deməli bilikləri varsa, bu elmi idrakidir. Elmi idraki qabiliyyət buna akademik qabiliyyət də deyirlər. Üzr istəyirəm, bayaqlarım mən səhv dedim. Bu didaktik yox, akademik qabiliyyətdir. Didaktik öyrətmə qabiliyyətidir. 19-da doğru cavab olacaq Y variantı. Növbəti sualımıza baxaq, 20-ci suala baxaq və 20-ci sualla da yekunlaşdıraq testimizi. Deməli, nəticələrə uyğunlaşdırın. Dəyərləndirmə, sintez, təhlil, bilik. Deməli, dəyərləndirmə hansı təfəkkür növünü inkişaf etdirir? Dəyərləndirmə tənqidi təfəkkür növünü inkişaf etdirir. 1-ə 2 uyğun gələcək və feillərə baxırıq. Nəticə çıxar, məsləhət verir, qərar qəbul edir. 1-ə 2 A. Deməli, 2-yə baxırıq, sintez, yaradıcı təfəkkür, 2-yə 3, D, daha sonra 3-ə təhlilə uyğun gəlir məntiqi təfəkkür, 3-ə 1, ona da uyğun gəlir müqayisə edir, əlaqələndirir, parçalayır, 3-ə 1-si, 4, biliyə də uyğun gəlir yaddaş, ona da B variantı uyğun edir, təsvir edir, göstərir və müəyyən edir. 4-də də 3, B, doğru cavab. 20-də olacaq Y variantı. Bununla da sınağımız başa çatır, yoldaşlar. Hə,
Hər birinizə uğurlar arzu edirəm. MİQ-ə çox bir az zaman qalıb. Ümid varam ki, köməyinizə çatdı bu sınaqda. Sağ olun, hələlik.